İkinci Qarabağ döyüşündə iştirak etmiş Habil Cahangirlinin ailəsi kanalımıza müraciət edərək bildiriblər ki, Habil Cahangirli müharibədən qayıtdıqdan sonra şiddətli ağrılar baş qaldırıb. Ailəsi bunun sadəcə soyuq dəymə olduğunu düşünsə də, get-gedə vəziyyətinin pisləşdiyinin şahid olduqdan sonra xəstəxanaya aparıblar. Orada xəstənin bağırsağında şiş olduğu aşkarlanıb, əməliyyat edilsə də nəticə verməyib. Qardaşları onu Türkiyəyə yola salıb və orada da 5 dəfə əməliyyat edilib, lakin onu xilas etmək mümkün olmayıb. Qardaşı Ramil Cahangirov bildirir ki, Asan Radio'da Habil Cahangirlinin səfirlik tərəfindən Azərbaycana gətirildiyi və xərclərinin qarşılandığı bildirilib. Lakin qardaşlar İgidin nəşini kargo ilə gətiriblər. Bu məlumat yalandır. Ölümündən öncə də bütün aidiyyatı qurumlara müraciət etdiyini, nəzarətə götürməsini xahiş etdiyini, lakin heç kimin maraqlanmadığını deyir Ramil Cahangirov. İndi ailənin tək istəyi döyüşdə şücaət göstərmiş, medallarla təltif olunmuş vətən övladının şəhidlik statusu almasıdır. Yazılı ərizələrində şəhidlik statusu üçün ayrılacaq aylıq müavinatın da qazilərə xərclənməsini istədiklərini bildirən ailə, Habildən geridə qalan 2 az yaşlı övladının atasının şəhid olduğu qüruru ilə yaşamasının tək arzuları olduğunu deyirlər. Oktyabr ayının ikisi getdi, oradan zəng vurdu ki, hər şey yaxşıdır, narahat olmayın. İstəmirdi bizi stresə soxsun, həmişə pozitiv danışırdı. Heç vaxt istəmirdi ki, uşaqlarının göz yaşı töksün. Mənə də deyirdi ki, mən ölməyə getməmişəm, mən öldürməyə getmişəm. Çox gözəl ailə başçısıydı, çox gözəl ataydı. Uşaqlarına çətinliyi ilə bağlı, hansısa bir şey ilə bağlı heç vaxt əziyyət verməyib, bir körlük verməyib. Hərbidən də zəng vuranda çalışırdı ki, uşaqlara bildirməsin. Onlarla həmişəki kimi danışırdı, heç hiss elətdirmirdi ki, o hərbidədir. Çünki uşaqlarım az yaşlı olduğu üçün qavramırlar, bilirsiniz, nə qədər də mən desəm onu, onlar onu başa düşmürdülər. Çox gözəl, çox gözəl ataydı mənim yoldaşım. Uşaq yaşda atası rəhmətdə getdiyi üçün o heç vaxt uşaqlarına körlük vermək istəmirdi. Həmişə deyirdi ki, mən deyirdim ki, uşaqlar vardan da, yoxdan da, ən azı yoxdan da anlamalıdırlar. O həmişə deyirdi ki, xeyr, mən olduğum müddətcə uşaqlarım heç vaxt yox sözünü eşitməyəcəklər. Mən imkan verməyəcəm onlar yoxdan anlayışları olsun. Hətta mən deyirdim ki, niyə uşaqlara belə yanaşırsan? Yəni, onlar sabah bir şey olanda yox deyəcəm, anlamayacaqlar. Deyirdi, qoy anlamasın. Mən yoxdan o qədər anlamışam ki, qoy uşaqlarım anlamasın. Onların mənim kimi atası var. Heç vaxt qoymayacam onları darda. Oktyabr ayının ikisi getdi hərbi xidmətə. Dekabr ayının 31-i təxris olunub gəldi. Leytinant olaraq getdi. Baş leytinant olaraq geri qayıtdı. Gəldiyi gündən bəri biz daha doğrusu bilmədik onun ağrılarını. Yəni, o elə bir insan idi ki, ağrısa belə bir ruzə vermirdi ki, mənim, məsələn, haramsa ağrıyır. Və o gəldiyi gün qonaq zad oldu və ondan sonra başladı ağrımağa. Çox ağrıyırdı. Başladı, ilk öncə qusmaları başladı. Biz də düşündük ki, soyuq dəyib də ona, yəni normal olaraq hərbidə olduğu üçün, torpaqda yatdığı üçün soyuq olub. Belə düşündük bu niyyətlə. Başladıq öz əlaclarımızla ona yardım göstərməyə, amma gördük ki, bu o deyil, bu soyuq dəymə deyil, bu get-gedə qarın bölgələrindən qusmalar başladı, nə yeyirdi, qaytarırdı. Ondan sonra bir gün qarnı ağrıyırdı, bir gün mədəsi ağrıyırdı, ən çox mədəsindən şikayət edirdi. Biz onu apardıq xəstəxanalara. Qapı və qapı gəzdik xəstəxanaları ki, görək nədir də bunun dərdi.
fərqli-fərqli diagnostlar qoydu. Daha doğrusu bunun çarəsi burada tapılmadığı üçün, yəni tapılmadığı üçün qardaşları bunu Türkiyəyə apardılar, Ankara'ya apardılar. Ankara'da bəlli oldu ki, bağırsağında bədxasiyyəli şiş var. Və biz bunu gec bildik. Həkim bizim gecikdiyimizi dedi. Yəni, biz bunu qabaqcadan gətirməliydik və biz burada yubandığımız üçün, yəni bu xəstəxanalarda araşdırdığımız üçün, burada çarəsini tapmadığımız üçün ora qardaşları ağrı ilə, şiddətli ağrı ilə apardılar. Bir gün zəng vururdu ki, çox yaxşıyam, çox yaxşı hiss edirəm özümü. Bir gün zəng vururdu, bərbat vəziyyətində, danışa bilmirdi. Ümumiyyətlə, bizlə demək olar ki, mən 20 gün yoldaşımla heç bir şəkildə əlaqə qura bilmədim. Yəni, o sistemlər altında halsız, huşsuz vəziyyətdə yatırdı. Mən ondan heç cür əlaqə yarada bilmədim. İyul ayının 29-u yoldaşımın, qardaşının yoldaşı rəhmətə getdiyini dedi. O an ölüm səbəbi kimi yoğun bağırsağın bədxasiyyəli yeni törəməsi. O tək bizim şəhidimiz deyil, o xalqın şəhididir. Yəni, xalq, mən istəyirəm ki, yoldaşım tək mənim şəhidim yox, xalqın şəhidi olsun. Sadəcə düşünürəm ki, şəhid hamımızın şəhididir və o bizə haqqını hal eləməsə biz necə yaşayacaq? Düşünürəm ki, haqsızlıq olundu. Mənim şəhidimə, bizim şəhidimizə haqsızlıq olundu. Müraciət elədim. Yəni, səbəb olaraq xəstəliyini önə sürürlər ki, bu insan hərbiyə çağrılanda xəstə deyildi heç bir şəkildə ki, xəstə olsaydı onu heç kim aparmazdı. Çünki bilirik ki, hərbiyə yararsız, yəni xəstə insan hərbiyə yararsız insandır. Hərbiyə yararsız insanı kim aparar ki? Yəni, bu heç bir şəkildə xəstəliyi yox idi. Oradan yaranan bir şeyləri səbəb olaraq göstərirlər ki, yəni xəstəliyini önə sürürlər ki, bu xəstəlik var imiş. Yəni, əslində bu xəstəlik yox idi onda. Olsaydı, aparmazdınız. Niyə aparırdınız? Özü istədi getməyi. Yəni, çağırış gələndə özü canla başla getmək istədi. Mən düşünürəm ki, vətən üçün bu qədər can yandıran insana çox mudur şəhidlik statusu? Yəni, ən azı qanı yerdə qalmaz. Yoldaşım Ankara'da olanda bir dəfə zəng vurmuşdum. Armudları soruşdu. Bağımızda armud yetişir. Onlardan istədi. Mən də düşündüm ki, özüm aparacam və qismət olmadı. Mən həmən armudları yoldaşımın məzarına apardım və qızıma verdim ki, məzarının üstünə qoysun ki, atası yeyəcək onları. Və salafandaydı, klyoktaydı. Mən qızımla onu çıxart, belə şəkildə qoy, yəni məzarın üstünə, atava ver onları əlindən deyəndə qızım qayıtı dedi ki, baxdı belə mənə, qayıtı dedi ki, necə verim? Axı, o yeyə bilmir. Yəni, o an mən çöktüm, yəni, bilmədim nə cavab verim qızıma. Onun o sualı o qədər o qədər mənə ağır idi ki, baxıb necə atasını yiyəcəyini məndən soruşdum. Mən onlara atanızın ulduz olduğunu, onun bizi gördüyünü o şəkildə başa salmışam və hər
hər qaranlıq olanda qızım o ulduzlara baxır. O ulduzu mənə göstərir ki, yəni atam ulduz oldu. Qəhrəman oldu mənim atam. O şəkildə başa salıram uşaqları gözündə. İstəmirəm uşaqlarım çöksünlər. Yəni onlara çox ağırdım. Bizim kimi çökməklərini istəmirəm uşaqlarıma. Onlar atalarından mənə bir yadigardır. Ataları necə şəkildə istəmişdisə, çalışacağım bacardığım qədər, bacardığım son nəfəsimə qədər onların, atalarının arzularını yerinə yetirəcəm. 29 dekabrda qardaşım oradan təxris olundu. Yəni, səfərbərliklə çağırılmışdı. Gələndən 29 dekabr, gələndən bir həftə, 10 gün sonra səhətində yüngül problemlər oldu, ağırlar oldu. Müalicələr elədi, xeyri olmadı müalicələrin. Sonra, məsəl üçün, başqa bir yerdə kate olundu və təcili əməliyyat, həkim dedi ki, məsəl təcili əməliyyat eləmək lazımdır. Onda biz burada bir klinika əməliyyat elədi. Vəziyyət çox ağırlaşmışdı. May ayında hamısı mən öz hesabıma, yəni mən və qardaşlarımın köməkliyi. Yəni, bir klinikanın birində əməliyyat elədi. Vəziyyət hər gündə ağırlaşırdı. Və burada gördük ki, bir effekt vermir. Sonra Türkiyənin Hacıtəpə Universitesi var. Orada həm xəstəxanada, həm universitetdir. Oranı araşdırdıq internetdə. Və iyun ayının əvvəlləri, səhv eləmirəmsə, 6-sı. Və qardaşlarımla yola saldıq Türkiyə. Orada da bir dəfə burada əməliyyat olmuşdu. Bağırsaqlar çöldə o şəkildə də yola saldı. Orada da 5 dəfə əməliyyat olundu. Və heç bir nəticə vermədi. Əməliyyat özləri də həkimlər, yəni özləri də şoka düşdülər ki, yəni belə bir şey görməmişik də, yəni ötəsinə gələ bilmirik. Bağırsaq keçilməzliyi, burada qoyulan həmin diaqnozdur. Türkiyədə də həmin diaqnoz qoyulmaqla. Amma ki, biz bağırsaq müalicəsinə keçə bilmədik heç orada. Orqanlar ona imkan vermədi. 5 dəfə ardıcıl əməliyyat olundu. Məsəl üçün, çox dövlət qurumlarına müraciət elədi. Məsəl üçün, icra hakimindən tutmuş Xəzər rayonu, Yaşad fondu qalmadı, sonra Müdafiə Nazirliyi. Hamısına müraciət elədi. Biz sadəcə, cavablar heç bir şey. Yaşad fondun prezidenti şəxsən məni çağırdı görüşə. Getdim, dedi ki, biz heç bir şey eləyənmərik, siz gərək bizim xətlə göndərərdiniz, ya da ki, bu müharibədə güllə yarası almayıb, şəxsən Yaşad fondun prezidenti Elvin səhv eləmirəmsə, familiyasını bilmirəm. Mənə şəxsən özümə dedi ki, bu müharibə vaxtı güllə yarası almayıb. Mən deyirəm ki, axı, bu daxili orqanlar oradakı şəraitsizlikdən ola bilər, hər şey ola bilər. Müharibəntra, dedi, yox, siz onu bizə sübut eləməlisiniz. O cürdə mənə, o da dedi, Müdafiə Nazirliyi Mətbuat Xidmətinin rəhbəri ilə danışmışam, Anar müəllimlə. Onlarla dövlət orqanı, mən sadəcə heç vaxt deməmişəm, bizə maddi yardım eləyin. Biz ancaq diqqət. O da ki, heç bir şeyim. Sağlam, özü də idmançı adam idi. Sağlam döyüşlərdə də, məsəl üçün, sücayət görsədiyib, yaxşı döyüşüb. Belə də ki, yəni, döyüş vaxtı da kiçicik də olsa bir problem olmayıb. Gələndən sonra başlayıb. Məsəl üçün, indi oradakı elə bir xəstəlikdir, qorxu da ola bilər, stresdən ola bilər, qidardan ola bilər. Müharibə şəraitində özümüz də bilirik. Hamı bilir ki, bu səbəblər adidir, olmalıdır. Ondan da ola bilər. Məsəl üçün, Türkiyədə də həkimlər özləri, məsəl üçün, ötəsindən gələ bilmədilər. Konkret bir şey demədilər ki, məsəl üçün, buradan gecikmə olub, bəlkə də bilmək olmur, bəlkə gələn günündən o elə bir şeydir ki, birdən bilinmir də, yəqin siz bilirsiniz. Məsəl üçün, bəlkə də 2-3 ay qabaq olaydı, bəlkə nəsə eləmək olardı, amma həkimlər də deyir ki, məsəl üçün, bu elə bir şeydir ki, bu 1-2 aya, məsəl üçün, tez bir zamanda insanı öldürmür də, bu şəraitsizlikdən olar, qorxudan, stresdən, bu sürətlənə bilər. Amma belə şeyləri kimə deyirik, məsəl üçün, sadəcə heç bir diqqət yox. Yəni ki, biz hələ qardaşım xəstə olanda da, məsəl üçün, müalicəsi olanda da
Sadece biz bütün organlara ancaq müraciət eləmişik, rəsmi də, zəng də eləmişik, hamısını bir-bir özüm şəxsən danışmışam ki, diqqətdə saxlamaq lazımdır. İyunun ayının 15-i müraciəti imzalamışıq Xəzər rayonunun icra hakimiyyətinə. İyun ayının 15-i ki, diqqətdə saxlayın. Bu rayonun vətəndaşıdır, bu rayonda yaşayandır. Bizə dünən zəng eləyiblər ki, nə köməklik lazımdır. Ölümündən 25 gün sonra. İndi ölümündən qabaqdır mən bütün hamısına müraciət eləmişəm. Hamısı rəsmi var. Sadəcə yaşat fonduna da gedib demişəm ki, bizə maliyyə cəhətdən biz sizdən pul istəmirik. Heç bir şey istəmirik, bizə ehtiyac yoxdur. Biz sadəcə diqqət. Asan Radio deyilən bir yerdən rəhmətə gedən gün səhərsi informasiya yayılıb ki, səfirlik bütün cənazə işlərini həll elədi, cənazəni yola saldı. Cənazəni şəxsən öz pulumuzla kargo şirkəti ilə gətirmişik yəni. Müdafiə Nazirliyində olduq. Müdafiə Nazirliyi dedi ki, siz ancaq məhkəməyə müraciət edin. Nə səbəbdən? Gedin sübut eləyin ki, bu doğrudan müharibədə ola bilər. Rəhmətə gedən günü Xəzər rayonu icra hakimi mavini məni qəbul elədi. Hələ cənazəsi Türkiyədən gəlməmiş. Yəni o mən ona da dedim. Dedi ki, nə lazımdır? Mən dedim ki, heç bir şey lazım deyil. Ancaq rəhmətə gedəndə dəvət elədi icra hakimi mavini. Mən də getdim, dedim ki, qoyacağımızı şəhidlər xiyabanında dəfn eləyək. İcazə vermədi. Dedi ki, ora ancaq Heydər Əliyev fondu baxır. Onlar remont eləyiblər oranı, olmaz orada. Hələ mən bütün oranı remontunu dedim, mən öz üzərimə götürənəm. Yenə razılıq vermədilər. Dəfində icra hakiminin mavini, bir də tanımadığım bir iki şəxs. Yəni, o da səfərbərlikdə işləyirdi, yəni, belə bir şey. Hərbçi yoldaşları gəlmişdilər. Bəli, hərbçilər, qazilər, çox bütün, nə bilmə, hər yerdən adam var idi. Amma, nə bilmə, amma dövlət orqanları çox zəif. Yəni, biz ancaq, məsələn, cənab prezidentə bir də xanıma yəni, məktubla müraciət eləmişik. Müraciətlərimizdə də hamısında, əgər bir şəhid kimi qəbul olunsa da, statüsü verilsə də, demişik, bizə verilən maddi, nə veriləcəksə, hamısını qazilərə demişik. Hamısını da qeydiyyatına aparmışıq ki, bizim maddi cəhətdən ehtiyacımız yoxdur. Nəyəsə ki, şəhidliyə görə bizə müavinət kəsilib, nə bilim, pul verilməli. Biz hamısı rəsmi müraciətlərimizdə də qeyd eləmişik ki, bizim ancaq övladlarına görə bilsinlər ki, ataları nə üstə vuruşub, niyə gedib. O şəhidliyi statusu verilsin. Bizim üçün onların maddi cəhətdən nəsə verməkləri, verməməkləri onsuz da bura qədər özümüz eləmişik. Bizə ehtiyacımız yoxdur. Yəni ki, maddiyyat bizim üçün o qədər önəmli deyil. Biz ancaq, məsəl üçün, hansı orqana da, hamısına da müraciət eləmişik. Məsəl üçün, hamısına da demişik, biz maddi cəhətdən bir şey güdmürük. Amma ki, bu adam canını qoyub da orada. Durduğu yerdə olmadı ki. Sağlam adam, güclü döyüşçü, döyüş yoldaşları da indi hamı bilir, hamı ilə maraqlana bilərlər, məsəl üçün. Şuayacan, məsəl üçün gedib çıxan adamlardır, bunlar döyüşüblər. Yəni, zabit özlə baş leytinatda təltif olunub, iki dəfə medalla cənab prezident tərəfindən. Biz bütün dövlət orqanlarına xəstə olanda da indi də mən rəsmi müraciətimi eləyirəm. Sabah deməsinlər ki, bunlar deyirlər axı. Sonra niyə eləmədiniz? Müdafiə Nazirliyinə konkret özüm getdim, şəxsən. Özüm getdim, elə bir kitab açdı, dedi ki, ancaq döyüşdə güllə yarası alanlara biz şəhidliyi verə bilərik. Başqası bizlik deyil. Ged məhkəməyə müraciət elə. Çox diqqətsizlik gördüm, məsəl üçün, bu 3-4 ay ərzində icra hakimiyyətindən də dəfələrlə müraciət eləmişəm. Sonra səfərbərlik idarəsindən. Adicə döyüşdə iştirak elədiyi sənədləri İyun ayının, deməli, o qədər zəng eləmişəm Xəzərlərin Səfərbərlik İdarəsinə. Deyirəm ki, biz əməliyyat olunub, vəziyyətdə ağırdır. Bunu heç olmasa döyüş sənədlərini verin ki, biz bilək, vayn biletinə yazın ki, bu adam döyüşüb ya da döyüşməyib. İyun ayının ölümündən biri 20 gün, 25 gün qabaq sənədləri Xəzərlərinə gətirir. O da o qədər getmişəm, xahiş eləmişəm. Ölümündən 20 gün qabaq ancaq sənədlərini. Bu da ki, indi rəhmətə gedəndən sonra ancaq o gəlir boş-boş
şeyler. Bu gelir, o gelir, o gelir. Mənasız şəkildə. Ay, bunu eləyirik, onu eləyəcək. Amma heç bir şey, nol bilmaniya, yəni belə ruslar demiş ki, bir qram diqqət sıfıra bərabərdir. Yəni, xalq, bütün rayon şəhid kimi qəbul edir, ancaq məmurlar qəbul edən bir. Onlar da eləyir, ha? Gəlir, deyirlər, bizim şəhidimizdir. Amma nəsmiyyətə gələndə Xəzərran icra hakimi atır, mənlik döyül, səfərbərliyə baxır. Səfərbərliyə gedirəm, deyir, zabitlərə Müdafiə Nazirliyi baxır. Müdafiə Nazirliyinə gedirəm, deyir, ged ver məhkəməyə. Biz rəsmi də Müdafiə Nazirliyinə müraciət ünvanlamışıq şəhidliyi ilə bağlı. Hələ də şey yoxdur. Döyüşlərə biz 6 komandir getmişik könüllü olaraq. Onlardan biri də bizim şəhid qardaşımız Habildir. İndi hal-hazırda onun məzarının başındayıq. Habil haqqında çox söz danışmaq olar, çox cümlələr qurmaq olar. Bir neçə söz danışmaq istəyirəm Habil haqqında. Habil çox mərd insan idi, qorxmaz insan idi, ürəkli insan idi. Habil'le bir xatirəmizlə bölüşmək istəyirəm. Döyüşlərin qızğın vaxtı idi. Biz hərəmiz ayrı-ayrı istiqamətlərdə döyüşürdük. Bir dəfə elə oldu ki, biz Habil'le telefon əlaqəsi yarada bildik. Birbirimizin halını soruşduq, necəsən. Ümumi 5-10 dəqiqə danışdıq. Bu 5-10 dəqiqənin içərisində Habil dedi ki, nə olur olsun, bu məsələni kökündən həll eləməliyik. Biz gəlmişik bura. Biz bu məsələni övladlarımıza buraxmayacaq. Vətənimizin azadlığı uğrunda, torpaqlarımızın bütövlüyü uğrunda yer gəlsə canımızdan da keçməyi bacaracaq. Keçəcəyik də. Bu elə bir an idi ki, artıq döyüşlərin çox şiddətli gedən dövrü idi. Bilinmirdi ki, sabahsı gün nə olacaq. Hətta sabah bir neçə saat sonra nə olacaq, nə baş verəcək. Onun bu sözləri, bu cümlələri mənim həmişə yaddaşımdadır, həmişə xatırlayıram. O, Azərbaycanın müstəqilliyi uğrunda, ərazi bütövlüyü uğrunda şəhid olmuşdur. Nur içində yatsın qardaşımız. Daim xatırlanmalıdır Habil, onun timsalında digər şəhidlərimiz. Allah hamısına rəhmət eləsin. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.